Bugün dünyaya baxışda. Türkiye'de müthiş terör aktı. Yemen'de zorakılıklar devam edir. Avropada iqtisadi böhran dərinləşir. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Bugün Türkiye'nin paytaxtı Ankara'da hökumət binası və orta məktəbin yaxınlığında güclü partlayış baş verib. Hökumət rəsmilərinin bildirdiyinə görə partlayış zamanı azı 15 nəfər yaralanıb. Ölənlər haqqında məlumat verilməsə də yaralanlardan bəzilərinin ağır vəziyyətdə olduqları bildirilir. Yaxınlıqdakı mağazaları, idarələri və maşınları sıradan çıxaran bombanın maşına yerləşdirildiyi güman edilir. İkinci partlayışdan ehtiyat edildiyi üçün ərazi təcili olaraq boşaldılıb. Partlayışın məsuliyyətini hələlik üzərinə götürən olmayıb. Yemen'de tibbi rəsmilər hökumət qüvvələrinin paytaxt Sənada azı 7 nəfəri öldürdüklərini bildirir. Prezident Əli Abdullah Salihin əleyhinə 7 ay sürən nümayişlər son 3 gündə xeyli zorakı xarakter alıb. Bugün təhlükəsizlik qüvvələri ilə nümayişçilər və müxalifət qoşunları arasında baş verən qarşıdurma zamanı şəhərdə ağır artilleriya və ateş səsləri eşidilib. Şahidlərin sözlərinə görə nümayişçilərin toplaşdığı dəyişiklik meydanında divar çöküb. Rəsmilər deyib ki, həlak olan 3 əsgər qarşıdurma zamanı mövqelərini dəyişərək nümayişçilərin tərəfinə keçmiş General Əli Möhsen Əl-Ahmara Sadiq qoşunların üzvləri olub. İranda həbsdə olan 2 Amerikalı səyyahın vəkili Məsud Şafi bildirib ki, sənədə qol çəkəcək ikinci hakim məzuniyyətdən geri dönmədiyi üçün məhbuslar azad edilmirlər. Vəkil deyib ki, Josh Fattal və Sean Bauer'ın azad edilmələri üçün 1 milyon dollar ödədikdən sonra sənədlərin imzalanması üçün bugün məhkəməyə gedib. Orada ona hakimin hələ də gəlmədiyini bildiriblər. Məhkəmədə hakim gələn kimi ona zəng ediləcəyini desələr də, o Reuters xəbər agentliyinə yaxın zamanlarda ona heç kimin zəng etməyəcəyinə əmin olduğunu deyib. Çin rəsmiləri bildirir ki, 3 vilayətin sel sularına qərq olması nəticəsində azı 57 adam ölmüş, 27 nəfər itkin düşmüşdür. Rəsmilər 1,2 milyon adamın evlərindən evakuasiya edildiyini bildiriblər. Henan, Şanxi və Sichuan vilayətlərində iqtisadi itkilər 2,7 milyard dollar təşkil edir. Adətən quraqlıq zonu olan Şanxi'də sel suları inzibati mərkəz Şiyanda palçıq sürüşmələrinə səbəb olub. Burada 17 zavod fəhləsi həlak olub. Leysan yağışları 3 vadi bəndində suyun səviyyəsini normadan 16 metr yüksəkliyə qaldırıb. Bu suyun bir hissəsi aşağıya doğru axınla hərəkət edib. İtaliyanın dövlət krediti endirildikdən sonra və Yunanıstanın xilas paketi ilə bağlı müzakirələr ərəfəsində Avropada iqtisadi qeyri-müəyyənlik hökm sürür. Dünən S&P İtaliyanın kreditini A+-dan A balına indirərək perspektivin mənfi olduğunu bildirib. S&P qərarın verilməsində bir neçə faktoru əsas gətirib. Bu sıraya iqtisadi, maliyyə və siyasi zəifliklər daxildir. İtaliya parlamenti ötən həftə 80 milyard dollar həcmində büdcə defisiti planını qəbul edib. Bu arada Yunanistan paytaxtı Afinada tələbələr bir araya gələrək ixtisarlara etiraz ediblər. Onlar ixtisarların onları kitabsız və müəllimsiz qoyduğunu deyirlər. Günün mühüm xəbər və reportajlarını, habelə bloqlarımızı Amerikanın Səsinin websaytında izləməyi unutmayın. Ünvanımız www.amerikanansesi.org-dur. Washingtondan Amerikanın Səsinin televiziya studiyasından mən Əsgər Möhsümoğlu sizinlə xudahafizləşirəm. Sağ olun.